Salam əziz tələbələr, Mingəçevir Dövlət Universitetinin İqtisadiyyat Kafedrasının müəllimi Məmmədli Yeganə. Bugünkü dərsimiz Aqrar İqtisadiyyat Fəndindən 5-ci mövzu Aqrar sahənin əmək resurslarıdır. Mövzumuz 3 mündəricatdan ibarətdir. 1-ci, əmək resurslarının tərkibi və məşğulluq. 2-ci, kənd təsərrüfatında əmək ehtiyatlarından istifadənin xüsusiyyətləri. Və üçüncü isə əmək ehtiyatlarından istifadənin səmərəliyi və əmək məhsuldarlığının artımıdır. Ölkə əhalisinin təsərrüfatın müxtəlif sahələrində fəaliyyət göstərməsindən danışarkən ilk öncə onun iki göstəricisini bir-birindən fərqləndirmək vacibdir. Bunlar əsasən əmək ehtiyatları, yəni əmək resursları və iqtisadi cəhətdən fəal əhalidir. Əmək ehtiyatları adlanan qrupa təsərrüfat sahəsində fəaliyyət göstərə bilən insanlar aid edilir. Onlara həmçinin işləyənlərlə yanaşı əmək qabiliyyətli yaşda olan iqtisadi fəal əhali və həmçinin işləməyənlər və iş axtarmayanlar da aid edilir. Bildiyimiz kimi, Azərbaycan Respublikasında əvvəllər əmək qabiliyyətli yaşda əhali qadınlarda 15-60, kişilərdə isə 15-63 yaş arası götürülürdü. Bu göstərici artıq pensiya həddinin, yəni pensiyada yaş həddinin artırılması ilə əlaqədar olaraq 6 aydan bir artırılaraq, bir müəyyən illərdən sonra qadınlarda, həmçinin kişilərdə 65 yaş həddi nəzərdə tutulub. Əmək ehtiyatları cəmiyyətin əsas istehsal qüvvəsi olub, istehsalın vacib amili kimi çıxış edir və onlardan səmərəli istifadə aqrar iqtisadiyyatda istehsalın həcminin və onun iqtisadi səmərəliyinin artırılmasına səbəb olur. İqtisadi fəal əhali dünya statistikasında geniş yayılıb. Əsasən, iqtisadi fəal əhalinin sayının dəyişməsinə əhalinin artım tempi, təbii artım, miqrasiyalar, əhalinin təhsil səviyyəsi, iqtisadi böhran və yeni iş yerlərinin yaradılması və həmçinin əmək tutumlu istehsal sahələrinin inkişafı və s. təsir göstərir. Ölkəmizdə əhali sayı artıq 10 milyonu keçmişdir və bu əhali sayının yarıdan çoxunu, təxminən 70-75%-ini təxmini iqtisadi fəal əhali təşkil edir. Bu da müsbət göstəricidir. Əmək qabiliyyətindən istifadə məşğulluq siyasəti ilə sıx bağlıdır. Əmək qabiliyyəti nədir? Əmək qabiliyyəti insanın əmək fəaliyyəti ilə məşğul olma qabiliyyətidir. Əmək qabiliyyətinin bir neçə növünü bir-birindən ayıraq. Məsəl üçün, bunlardan biri ümumi adi şəraitdə hər hansı bir işin yerinə yetirilməsidir. Digəri peşəkar müəyyən peşə, bir digəri isə vəzifə üzrə, yəni vəzifə üzrə müəyyən şəraitdə işləmə qabiliyyətidir və bir növü də əsasən natamam, yəni yalnız yüngül şəraitdə işləmə qabiliyyətinə aid etmək olar. Qeyd etdiyim kimi, yəni iqtisadi fəal əhalinin özü tərkibində iqtisadiyyatla məşğul olanlar və həmçinin işsizlər onun tərkibinə aiddir. İqtisadi fəaliyyətlə məşğul olanlar məhsul istehsalında və müxtəlif növ xidmət sahələrində iştirak edən və həmçinin bir-birlə qarşılıqlı, yəni qruplar, cəmiyyətlər şəklində münasibətə girən şəxslərdir. Onlara aiddir. Muzla işləyənlər əvəzində tam və natamam iş günləri ilə mükafatlandırılanlar. Növbəti, məsəl üçün, müvəqqəti işdən qalmış işçilər. Onlar xəstəliyə görə və yaxud da xəstələrə baxmağa görə, sonra məzuniyyətə çıxmağa görə və s. səbəblərdən işdən qalan şəxslərdir. Növbəti, misal, buna sahibkarlıq fəaliyyəti ilə məşğul olanları gətirə bilərik və növbəti bir misalda ailə müəssisəsində işi icra edənləri. Bunlar ailə müəssisəsində işi icra edənlər əmək haqqsız işi icra həyata keçirirlər. Həmçinin məşğul olan əhaliyə istehsal və qeyri-istehsal sahələrində fəaliyyət göstərən, yəni fəaliyyətə cəlb edilmiş şəxslərdir. Məşğullara muzla işləyən fəhlələri, sənətçilər, sahibkarlar, hərbi qulluqçular, müxtəlif peşə məktəblərində əyani oxuyanlara aid etmək olar. Həmçinin məşğul əhaliyə haqqı ödənilməyən işlərdə işləyənləri, yəni fəaliyyət göstərənləri də aid etmək olar. Haqqı ödənilməyən, bayaq qeyd etdiyim, əmək haqqsız. Bunlara, yəni xəstələrə baxmağa görə, sonra evdə uşaqların tərbiyəsində, uşaqların məktəbə aparıb gətirilməsi, ev işlərinin ilə məşğul olmaq, sonra evdə qocalar
varsa onlara baxmaq və yaxud da müəyyən səbəblərdən, yəni müəyyən təsərrüfatın müxtəlif sahələrindən, müəssisələrdən ayrılaraq təhsil alanlara aid etmək olar. Bəs onda işsizlər qalır. İşsizlər kimlərdir? İşsizlər işi və qazancı olmayan, yəni heç bir gəliri olmayan, işə başlamağa hazır olub, müvafiq icra hakimiyyəti orqanlarında qeydiyyatda olan əmək yaşda olan əmək qabiliyyətli vətəndaşlardır. İşsizlər həmçinin özlərinin arzusu ilə, yəni işdən kənarlaşdırılanlar, həmçinin müəyyən səbəblərdən müəssisənin rəhbərliyi tərəfindən işini itirənlər, işdən kənarlaşdırılanlardır. İşsizliyin özünün 4 kateqoriyasını ayırd edək. Birinci kateqoriya, yenə bayaq qeyd elədim, ikisini əsasən öz arzuları, istəkləri ilə işdən kənarlaşanlar, işini itirənlər, həmçinin müəyyən səbəblərdən işdən kənarlaşdırılanlar, əmək bazarına müəyyən fasilələrdən sonra gələnlər və əmək bazarına ilk dəfə gələnləri aid etmək olar. İkinci planımıza keçək, kənd təsərrüfatında əmək ehtiyatlarından istifadənin xüsusiyyətləri. Kənd təsərrüfatında və emal sahəsində əmək ehtiyatlarından istifadənin spesifikliyi ondan ibarətdir ki, burada əmək maksimumdur. İstehsal dövrü ilə iş dövrü bir-birinə uyğun gəlmir. Yəni, istehsal dövrü ilə iş dövrü üst-üstə düşmür. Belə ki, burada yəni, bitkiçilik və bu əsasən ən çox bitkiçilik və emal sənayesinə aid edilir. Mövsümlük baxımından bu zaman bitkiçilikdə, yəni bildiyimiz kimi əmək sərfi ilin bütün yəni aylarına, günlərinə görə eyni düşmür. Çünki ilin fəslinə uyğun qış mövsümündə əmək sərfi daha az sərf olunur. İlin xoş fəsillərində, yaz, payız, yay fəsillərində əmək sərfi daha çox olur bitkiçilikdə. Çünki bitkilərə qulluq, onların suvarılması, toxumun səpilməsi, becərilməsi və bu kimi işlər daha çox ilin qış fəslindən fərqli olaraq isti fəsillərə daha təsadüf eləyir. Və bu baxımdan il ərzində bölünən əmək sərfi bitkiçilikdə eyni deyil. Lakin heyvandarlıqda isə il ərzində əmək sərfi demək olar ki, bərabər bölünür, eyni gedir. Dedik ki, bitkiçiliklə emal sənayesi yəni birlikdə eyni götürülür. Emal sahəsində bildiyimiz ki, kənd təsərrüfatının 30-a yaxın sənayesi emal sahəsi ilə birgə qarşılıqlı fəaliyyətdədir. Yəni, bu baxımdan da bitkiçilik xam mal olaraq emal sahəsində verməlidir ki, onlar da öz işlərini, öz fəaliyyətini davam etdirmiş olsunlar. Bu baxımdan da əmək mövsümlüyü göstəricisinə baxsaq, il ərzində amma əməyin aylar üzrə bölüşdürülməsi göstəricisini, yəni düsturunu sizə demək istəyirəm. Orada yazılıb İQ, işçi qüvvəsi bərabərdir maksimum əmək sərfinin minimum əmək sərfinə olan nisbəti. Burada da, yəni mövsümü əmək ehtiyatlarından istifadə əmsalı aylıq əmək sərfinin maksimal və ya minimal təsərrüfatdakı nisbəti ilə xarakterizə olunur. Belə ki, orta aylıq əmək sərfini bu düstur vasitəsilə tapmaq olur. Həmçinin qeyd etmək istəyirəm ki, kənd təsərrüfatında, yəni əmək ehtiyatlarından istifadənin digər xüsusiyyətləri işçilər tərəfindən əmək funksiyalarının dəyişdirilməsi vacibliyidir. Bu, işin çox tərəfli və qısa müddətdə yerinə yetirilməsi, təkcə ictimai əməkdən deyil, eyni zamanda şəxsi yardımcı təsərrüfatda da əmək sərf etmək, əməyin nəticəsinin təbii şəraitdən asılıdır. Bundan başqa, bitki və heyvanların istehsal vasitəsi qismində istifadə edilməsi, kooperasiya və əmək bölgüsünün xüsusi formasına şərait yaradır. Bununla belə, kənd təsərrüfatı əməyinin xüsusiyyəti sahənin sənayeləşdirilməsi və istehsalın təşkilinə təsir edir. Keçək üçüncü planımıza. Üçüncü planımız isə əmək ehtiyatlarından istifadənin səmərəliliyi və əmək məhsuldarlığının artımıdır. Əmək ehtiyatlarından, yəni səmərəli istifadə yalnız öz iş qabiliyyəti olanları və işləmək istəyənləri işə təmin etməklə bitmir. Ərazidə əmək ehtiyatlarının düzgün bölgüsündə onun səmərəli istifadə edilməsi əsas istiqamətlərdən biridir. Burada hər bir əmək qabiliyyətli işçi öz bacarığı və qabiliyyətinə uyğun işlə təmin edilərsə, o daha çox səmərə verə bilər. Yəni, ixtisasından, bacarığından asılı olmayaraq hər kəs
öz bacardığı işin qulpundan tutsa yaxşıdır məsəlini, misalını çəkə bilərəm sizə. Yəni bildiyimiz kimi əmək ehtiyatları dedikdə, əmək ehtiyatlarına əsasən fiziki baxımdan, məsələn, fiziki cəhətdən inkişaf etmiş, zehni, əqli, bacarığı, qabiliyyəti ilə, yəni müəyyən biliyə malik olan əhali qrupu təşkil edir. Yəni əmək ehtiyatlarına. Həmçinin kimin fiziki baxımdan, yəni güclüdürsə fiziki baxımdan, kim zehni, kimi qabiliyyəti ilə, kimi əqli, hər öz bacardığı, yəni qədər işin öhdəsindən bacardığı işin öhdəsindən gəlsə, yəni daha yaxşı olar. Yəni ixtisasına uyğun hər kəs öz bacardığı işi görsə, onda həm o özünü kadr kimi yetişdirmiş olar, həm özünün gəlirini, büdcəsini, ailəsinin büdcəsini artırmış olar, həmçinin də ölkənin ümumi daxili məhsulunun artırılmasına səbəb olar. Əmək məhsuldarlığı deməli, əmək ehtiyatlarından səmərəli istifadə ilk növbədə əmək məhsuldarlığı ilə xarakterizə olunur. Əmək məhsuldarlığı digər təsərrüfat formalarında olduğu kimi həmçinin əmək məhsuldarlığı xüsusi təsərrüfatlarda istehsalın iqtisadi səmərəliyini əks etdirən əsas göstəricilərdən biridir. Əmək məhsuldarlığı sərf edilən əməyin nə qədər faydalı olmasını göstərməklə yanaşı, əmək ehtiyatlarından istifadənin səmərəliliyini də xarakterizə edir. Əmək məhsuldarlığı orta bir işçi və yaxud işləmiş bir adamın saat hesabına nə qədər məhsul istehsal etdiyi pul gəliri, ümumi və xalis gəlir aldığını göstərir. Yəni, əmək məhsuldarlığının bizim düsturumuz var. Əmək məhsuldarlığı bərabər olur. Ümumi məhsulun əmək sərfinə olan nisbəti. Buradan biz adi bir misal göstərə bilərik ki, kənd təsərrüfatına aid misal göstərə bilərik, adi həyatımızdan misal göstərə bilərik ki, məsəl üçün, əmək məhsuldarlığı dedikdə burada məhsulun işin yəni həcmi göstərilir. Bir yəni saat hesabına, bir günə, bir aya, yəni hər bir şəxsə düşən məhsuldarlığı göstərir, onun həcmini göstərir. Əmək məhsuldarlığı nə qədər çox yüksək olarsa, bir o qədər yaxşıdır. Ümumi məhsul, əmək məhsuldarlığının artırılması üçün əsasən ümumi məhsulun artırılması, əmək sərfinin azaldılması, işçi qüvvəsinin artırılması mühüm rol oynayır. Bir məsəl üçün əmək məhsuldarlığı bərabər olur, düsturumuzda var, ümumi məhsulun əməyin sərfinə olan nisbəti. Yəni burada adi bir misal göstərimsə, hər hansı bir müəssisə 10 dənə partanın və yaxud da 10 dənə stolun istehsalına 5 saat vaxt sərf edir. Bu zaman həmin ümumi məhsul olaraq 10 götürürük, 5, əmək sərfi də 5-i götürürük, onu 5-ə böləndə 2 eləyir. Demək, əmək məhsuldarlığı olur 2. Əgər biz əməyin sərfini, yəni vaxtı nə qədər azaltsaq, əmək məhsuldarlığı bir o qədər artacaq. Əmək tutumu dedikdə isə, yəni əmək tutumu vahid məhsulun istehsalına sərf olunan vaxtdır əmək tutumu. Yəni bir məhsula, hər hansı bir məhsulun istehsalında, yəni hər hansı bir məhsulun istehsalı prosesində bir məhsula, bir vahid məhsula nə qədər vaxt sərf olunduğunu göstərir əmək tutumu. Əmək tutumu əmək məhsuldarlığının fərqli olaraq nə qədər aşağı olsa göstərici bir o qədər yaxşıdır. Belə ki, əmək tutumu bərabər olur əməyin sərfinin ümumi məhsula olan nisbəti və yaxud da əmək tutumu bərabərdir əməyin işçilərin sayının ümumi məhsul olan nisbəti. Burada da göründüyü kimi əmək sərfinin məsəl üçün ümumi məhsul olan nisbətində yenə bölürük əməyin sərfi vaxtımız nə qədər hər hansı bir məhsulu nə qədər vaxt sərf etmişiksə, tutaq ki, hər hansı kənd təsərrüfatında 1 hektar, 10 hektar nə qədər torpaq sahəsində, yəni onun becərilməsi, əkilməsində vaxt sərf olunubsa və ümumi məhsul olaraq neçə hektar torpaq, yəni torpaqda məhsul istehsal olunub və yaxud da nə qədər məhsul istehsal olunub. Bu zaman biz əmək tutumunda 1 hektar torpaq sahəyə nə qədər yəni, vaxt sərf olunduğunu bilmiş olarıq. Deməli, vaxta qənaət olaraq biri var bir yarım saatda, bir saatda 1 hektar torpaq istehsal, məsəl üçün məhsul istehsal olunsun və yaxud da bir saatda bir stol istehsal olunsun, ərsəyə gəlinsin və yaxud da 1 kilogram alman, məsəl üçün 1 ton meyvənin ərsəyə gəlinməsi və yaxud da həmin müddətdə, yəni daha məsəl üçün sadə, yəni vaxta qənaət deməkdir. Yəni əmək qeyd etdiyim kimi əmək məhsuldarlığı nə qədər yüksək olsa bir o qədər yaxşıdır. Yəni məhsulun orada həcmindən söhbət gedir. Həcminin çoxalması, yəni bizim də gəlirimizin artımına səbəb olur. Əmək tutumu isə göstəricisi nə qədər aşağı olsa bir o qədər yaxşıdır. Səmərəlilik baxımından.
Bundan başqa qeyd edim ki sizə, yəni məhsulun istehsalı prosesində təkcə canlı insan əməyi deyil, keçmişdə maddiləşmiş istehsal vasitələri də iştirak edir. Canlı əməyin sərf edilməsini bilavasitə, yəni bilavasitə olaraq, yəni birbaşa və dolayı əməklə götürülür. Birbaşa və dolayı əməyə bölünür canlı əməyin özü. Birbaşa və dolayı əmək nədir? Birbaşa əmək dedikdə burada əsasən, yəni istehsal prosesində sırf, yəni müəyyən növ məhsulun istehsalı ilə bilavasitə əlaqəsi olan işçinin əməyi götürülür. Yəni istehsal prosesində birbaşa özünün iştirakı olan əməyi olan şəxslər götürür. Bura insanların özü, məsələn, traktoristlər, məsəl üçün traktorçular, mexanizatorlar, işçi heyvanlara aid etmək olar. Bir də var dolayı əmək sərfi. Dolayı əmək sərfi isə ondan fərqli olaraq, birbaşa əmək sərfinə fərqli olaraq, yəni kənardan müdaxilə nəticəsində istehsal prosesində birbaşa iştirak etməyən, yəni şəxslər götürülür. Bunlar da yəni əsasən mexanizatordur, texniki işçilərdir, sonra aqronomlardır, mühəndislər və s. onları misal göstərmək olar. Bugünkü dərsimiz bu qədər. Sağ olun əziz tələbələr.